cənablar. 6-cı Milli Marketing Forumunun 2-ci günündə hər birinizi salamlayıram. Xoş gəlmisiniz. Bu gündə biz dolu-dolu panellərlə sizə faydalı bir gün bəxş edəcəyik. İlk öncə qeyd etmək istəyərdim ki, Milli Marketing Forumu Marketing Azərbaycan, Online Marketing Jurnalı facemark.az və Marketing Air komandası tərəfindən, həmçinin bu sahədə çalışan dostlar tərəfindən birlikdə illik olaraq keçirilir. Və bugün forumu ərsəyə gətirməyimizdə bizə dəstək olan təxminən 2 aydır ki, bizimlə birlikdə işləyən tərəfdaşlarımıza təşəkkür etmək istəyirəm. İlk öncə kreativ tərəfdaşımız Havas Medianı qeyd etmək istəyirəm. Möhtəşəm 100 il birincilər və davamçılar kreativ konsepti onlara aiddir. Təşəkkür edirik sizə. Çap və promo tərəfdaşımız Antaris'ə təşəkkür edirik. Hazırda sizdə olan promolar onlara aiddir. Həmçinin səhnə tərtibatında bizə dəstək olduqları üçün, səs və işıq sistemlərində dəstək olduqları üçün YES şirkətinə və Elmar bəyə təşəkkürümüzü bildiririk. Siz foruma iştirak üçün qeydiyyatdan keçəndə xatırlayırsınızsa, bu il növbə olmadı çox. Çünki siz öncədən qeydiyyatdan keçdiniz və xüsusi sistem vasitəsilə gələndə növbəsiz dərhal zala daxil ola bildiniz. Bu, hamısı Logix proqram təminatı tərəfindən təmin olunmuşdu. Tərəfdaşımıza təşəkkür edirik. Həmçinin qeyd etmək istərdim ki, Azərizon şirkəti tərəfindən sizə 2 aylıq pulsuz olaraq virtual ATS xidməti təklif olunacaq. Bunun üçün siz forumda istifadə etdiyiniz bəclərlə birlikdə şirkətə müraciət edə bilərsiniz. Virtual ATS xidməti daxili və xarici rabitə sistemini birləşdirir, daxili nömrələr və s. Həmçinin səhnədə bizə tərtibatda kömək olduğu üçün İdeal Design şirkətinə təşəkkürümüzü bildiririk. Qeyd edim ki, ofis, otel, restoran və digər müəssisələrdə sizə yəni ideal həll verə bilərlər. Həmçinin qeyd etmək istərdim ki, bizdə foyədə SAT Group standinə yaxınlaşaraq siz təlimlərə endirim qazana bilərsiniz və həmçinin də hədiyəli müsabiqəmiz olacaq. Əgər siz vizit kartınızı orada olan barabana atmamısınızsa, bugün mütləq onu edin, çünki nahardan sonra qalib seçiləcək. Eyni zamanda hər paneldən sonra fikir vermişsinizsə, dünəndən etibarən sizə SMS-lər göndərilirdi. SMS-lər vasitəsilə biz sizin feedbacklərinizi alırıq, geri dönüşlərinizi izləyirik ki, forum sizə nə qədər faydalı olub və növbəti forum üçün nələri nəzərə almalıyıq. Ona görə xahiş edirik, aktiv iştirak edəsiniz. Bütün tərəfdaşlarımıza bir daha təşəkkür edirəm. Və sizi çox gözlətmədən bugünün proqramı ilə tanış etmək istəyirəm ki, bugün günün birinci hissəsində 2 özəl çıxışımız və milli keyslər paneli olacaq. İlk olaraq foruma özəl çıxış hazırladığı üçün Fəxri Ağayevi səhnəyə dəvət edirəm. Milli Marketing Forum və buna bənzər tədbirlərimiz, mən hesab edirəm ki, bizim iş dünyamız, gənc mütəxəssislərimiz və peşəkarlarımızın hər tərəfli inkişafı baxımından olduqca vacib tədbirlərdir və mən buna görə də bir azərbaycanlı və peşəkar idarəçi olaraq bu kimi tədbirləri təşkil edən həm dostlarımıza, həm onların gənc komandalarına dərin təşəkkürümü bildirirəm. Mənim çıxışım müasir bugünkü Azərbaycan iqtisadi reallıqlarında şirkətlərimizin strategiyaları və peşəkar idarəçi xüsusiyyətləri haqqında olacaq. Öncəki dövrdə, iqtisadi dövrümüzdə bizim biznesimizin və iş dünyamızın 3 əsas səhvləri və sıxıntıları vardı. İş dünyamızda olan sahibkarlarımız uzun müddətli düşüncə tərzi yox idi. Hər şeyin olduğu kimi, öncəki dövrdə olduğu kimi davam edəcəyini düşünüb inanırdılar və şirkətlərimizin bünövrə və immunitetinə hər hansısa bir yatırım edilmirdi və ancaq 2 şöbə, 2 istiqamət düşünülürdü. Satış pul gətirən və mühasibatlıq pul hesablayan pulları sayan. Bugün bizlər artıq sizlərlə tamamilə yeni və fərqli bir özünə məxsus şərtləri olan bir iqtisadi dövr içindəyik. Ölkədə olan pul kütləsi
müştərilərimizin psixologiya və davranışları banklarımızın kredit siyasəti kimi vacib meyarların tamamilə öncəki dövrdən fərqlənməsinə və dəyişməsinə baxmayaraq, hələ də bizim əksər şirkətlərimizin öncəki iqtisadi mərhələnin idarəçilik texnika və alətlərindən istifadə etməsinin şahidi oluruq. Hesab edirəm ki, bundan sonraki növbəti iqtisadi mərhələdə bizim şirkətlərimizin uğurlu olmaları üçün öz strategiyalarında üç ana məqamı diqqətə almalıdırlar. 1. Daha öncəki dövrdə uzun illər məntiqi, intuitiv tərzdə idarə edilən şirkətlər üçün artıq elmi və peşəkar idarəçiliyə keçmə dövrü gəldi və bu, istəsək də, istəməsək də qaçılmazdır. Marketing, insan resursları, maliyyə, logistika kimi istiqamət və sahələrdən peşəkarları şirkətlərə dəvət etmək məcburiyyətindəyik artıq. İki şirkət düşünün. Birinci şirkət olduğu kimi fəaliyyətinə davam edir, dəyişmir, yeniliklər və fəaliyyətində inkişaf etmir. İkinci şirkət işə mütəxəssisləri və peşəkarları cəlb edir və ən əsası o mütəxəssis və peşəkarlara sərbəstlik və səlahiyyət verir. Birinci şirkətimiz hələ də öncəki dövrdə olduğu kimi insanları işə təsadüfi şəkildə seçir. İşə aldığı insanlar üçün hər hansısa effektiv motivasiya sistemləri qurmur. Tabiçiliyində olan, rəhbərin tabiçiliyində olan əməkdaş və idarəçilərin peşəkar bilik və savad mövzularında inkişafın olması üçün davamlı inkişaf sistemləri qurulmur şirkətdə. Maliyyə və xərclər üzərində nəzarət yoxdur və ən əsası şirkət müştəriləri ilə uzun müddətli emosional əlaqələr qurmur. İkinci şirkətimiz bütün bunları edir. İlk baxışda ikinci şirkətimizin aylıq və illik xərcləri artmış kimi görünsə də, cəmi bir neçə il sonra, bu yatırımları etdikdən sonra, ikinci şirkətimizin ikinci qurumumuz daha sadiq və daha bilikli və savadlı əməkdaş və rəhbərlərlə, daha məmnun müştərilərlə, daha az xərclə, daha çox gəlir əldə edən və daha çox müsbət imicə malik bir şirkətə çevriləcəkdir. Və bizim strategiyamızın birinci maddəsi budur. İşə artıq peşəkarları cəlb etmək lazımdır, amma bu özü özlüyündə yetərli deyildir. Biz işə cəlb etdiyimiz peşəkar və mütəxəssislərimizə məsuliyyətlə bərabər həm də sərbəstlik və səlahiyyət verməliyik ki, öz bilik və bacarıları nümayiş etdirə bilsinlər. Burada sahibkarlarımızın və rəhbərlərimizin diqqət etməsi gərəkən çox həssas, incə və o qədər də vacib bir məsələyə yaxınlaşırıq. Peşəkarlarla işləmək bahalıdır, ancaq qeyri-peşəkarların verdiyi zərər qədər bahalı deyildir. Strategiyamızın ikinci maddəsinə keçmədən öncə mən davamlı iş dünyasında müzakirə və mübahisələr mövzusu olan bizim bugün biznesimizə nəzəriyyəçilər mi lazımdır, praktiklər mi lazımdır sualının cavabını vermək istəyirəm. Bugün bizim iş dünyamızda, Azərbaycanda əsas bir sıxıntımız var, ünsiyyət kommunikasiya sıxıntısıdır. Daha öncəki dövrün yaşlı idarəçi və rəhbərləri ilə gənc nəsil menecerlərimiz arasında olan ünsiyyət. Bugün Azərbaycanda və xarici ölkələrdə ali təhsil almış çox savadlı, çox sayda gənclərimiz var. Onların müasir idarəçilik mövzularında həqiqətən də mühim nəzəri bilikləri var. Lakin bugün üçün onların Azərbaycan reallıqlarında kifayət qədər təcrübələri yoxdur. Və digər tərəfdən də daha öncəki dövrdə real şərtlərdə təcrübə toplamış yaşlı rəhbər və idarəçilərimiz var. Onların da müasir bilikləri yoxdur idarəçilik sahəsində. Və sualımız budur. Bizə nəzəriyyəçilər mi lazımdır, yoxsa ancaq praktiklər mi?
Köhnə qvardiya, yaşlı yoldaşlarımız gəncləri şirkətlərdə qəbul etməkdə çətinlik çəkir. Onları öz karyera və rifahları üçün təhlükə hesab etdiklərinə görə dəyişikliklərə və yeniliklərə müqavimət göstərir və bəzi hallarda açıq və ya gizli sabotajlar olur. Bizə nəzəriyyəçilərmi lazımdır, praktiklərmi lazımdır? Əslində, bizə ayrılıqda heç bir lazım deyil. Bizə bugün Azərbaycan iş dünyasına nəzəriyyə ilə dəstəklənmiş praktika və praktikada sübut edilmiş nəzəriyyə lazımdır. Və buna görə də bizim şirkətlərimizin strategiyasının ikinci maddəsi nəzəriyyə ilə bizim praktikanın sinerjisi. Bizə həm köhnə komanda lazımdır, həm yeni nəsil, savadlı və müasir idarəçilik mövzularında bilikləri olan gənclər. Buna görə də biz rəhbərlər, iş adamı və sahibkarlar şirkətlərimizdə olan savadlı gənclərimizə, mütəxəssislərimizə sahib çıxmalıyıq və onlara dəstək olmalıyıq. Üçüncü maddəmiz strategiyamızda biz deyirik ki, şirkətlərimizdə köklü reformlar lazımdır və müasir idarəçilik sistemləri tətbiq edilməlidir. Davamlı hərəkətdə olan, davamlı rəqabətə dözə bilmək üçün şirkətlərimiz insanlar yetişdirməlidir. İşə daha güclü peşəkarları cəlb etmək üçün işə götürən imici və obraz üzərində işlər aparılmalıdır. Böyüyən şirkəti, inkişaf edən şirkəti idarə edə bilmək üçün vahid standartlar və nəzarət mexanizmləri qurulmalıdır. Ali təhsil ocaqları ilə biz uzun müddətli işlər görməliyik. Bütün bunlar nəinki uzun müddətli işlərdir, həm də illərlə davam edən gündəlik fəaliyyətdir. Və bizim strategiyamızın üçüncü maddəsi şirkətlərimiz üçün uzun müddətli düşüncə tərzi və məqsəd qoyma və planlaşdırmada artıq planlama üfüqümüzü genişləndirməliyik. Biz sizlərlə deyirik ki, bizə peşəkar idarəçi lazımdır, rəhbər lazımdır. Azərbaycanda peşəkar idarəçi və rəhbər qavramları əslində çox fərqli qavramlardır. Və mən bu haqda davamlı bloqumda, sosial şəbəkələrdə də yazıram. Azərbaycanda şirkətlər çoxdur, şirkətlərimizin rəhbərləri çoxdur. Lakin onların arasında üzərinə aldığı öhdəlik və məsuliyyətin və işin vəzifənin haqqını verən insanlar peşəkar baxımdan bilik və savadı ilə peşəkar idarəçilər azdır. Müasir bilik və savadı olmayan bir insanın qapı və vizitkasında müdür sözünün yazılması Lada üzərində Mercedes loqosunun olması kimidir. Və bir rəhbərin məzmun və mahiyyəti və bir idarəçinin və rəhbərin məzmun və mahiyyəti Lada səviyyəsində qaldığı müddətcə üzərində aksesuarların və ya xarici görünüşünün nə qədər gözəl olması çox da vacib deyil. Biz peşəkar idarəçi xüsusiyyətləri haqqında danışırıq və mən bugün adı keçən strategiyamızın maddələrini tətbiq və icra edəcək peşəkar idarəçinin üç əsas xüsusiyyətlərini vurğulamaq istəyirəm. Birinci xüsusiyyət psixoloji güc. Real misal şəxsi təcrübəmdən və mən əminəm ki, burada salonda böyük şirkət holding rəhbərləri oturubsa, onlar bu deyəcəyimi keçiblər onun bütün mərhələlərindən. Real misal budur. Böyük bir şirkətə işə başlayırsınız. Şirkətdə öncəki komanda var, konservatorlar, mühafizəkarlar və yeni komanda, reformatorlar, müasir idarəçilik sistemlərini tətbiq edən yoldaşlar. Siz yeni komandada yer alırsınız və beləliklə sizin hər həftəniz və bəzi hallarda da hər gününüz müxtəlif mübarizə formalarında keçir. Davamlı təzyiq altında işləmə, haqlı və haqsız tənqidlərə baxmayaraq yolunuza davam etməli və irəli gedə bilməlisiniz. Və siz nəinki irəli getməlisiniz, həm də sizinlə eyni səviyyədə sizin rəqib departament və şöbə rəhbərləri, sizin müştəriləriniz, tabiçiliyinizdə və sizinlə bir komandada olan
əməkdaş və idarəçiləriniz və birbaşa rəhbəriniz və sahibkar qarşısında dik durmalı və davamlı müsbət mesajlar verməlisiniz. Və nəinki rəli getməlisiniz, nəinki dik durmalısınız, nəinki müsbət olmalısınız, siz peşəkar idarəçi olaraq həm də rəqəmlərlə nəticələr verməlisiniz. Bütün bunları eyni anda edə bilmək üçün ancaq bilik və savad yetərli deyil. Psixoloji güc bugünkü Azərbaycan peşəkar idarəçiləri üçün olduqca vacib birinci məqamdır. İkinci məsələ effektivlik. Çox ümumi baxsaq, biz effektivlik haqqında biznesdə danışanda effektivliyin iki növü var. Hesablana bilən və hesablana bilinməyən. Hesablana bilən effektiv buzdağının üst hissəsidir və bunu hər kəs, əminəm ki, bu zalda oturan hər kəs bilir. Bir şirkətin 100 nəfər əməkdaşı varsa, bu o deməkdir ki, o şirkətin 800 saatlıq hər gün zaman sərmayəsi var. Və bu da o deməkdir ki, o şirkətin 100 nəfər rəhbər və əməkdaşları o 800 saatı şirkətin gələcək məqsədləri və bugünkü planları icra etmək üçün o 800 saatı maksimum effektiv və faydalı xərcləməlidirlər. Bu işin hesablana bilən tərəfidir və bunu hər kəs bilir. İşin hesablana bilinməyən tərəfi buzdağının altı ən vacib və ən əhəmiyyətli həlledici tərəfidir. Və biz hesablana bilinməyən vacib və mühim effektivlik mövzusunda danışanda ön plana komanda məfhumu çıxır. Komanda sözünün şirkətlərdə olduğu yerdə artıq riyaziyyat bildiyimiz kimi işləmir. 1 artı 1 bəzən 0, bəzən də 10-a bərabərdir. Şirkətdə əməkdaş və idarəçilərin, müxtəlif komandaların eyni dəyərləri paylaşmaları, eyni gələcək məqsədlər üçün çalışmaları və biri-biri ilə eyni psixoloji dildə danışmaları 1 artı 1-i 10 və əksi insanların biri-biri ilə mübarizədə enerji və zaman itirmələri konfliktlərdə və şirkət daxilində doğru psixoloji abhavanda olmaması 1 artı 1-i 0 edir. Və əsl peşəkar idarəçi rəhbər dediyimiz insan fərqli sahə mütəxəssislərinin fərdi güclərini birləşdirərək onlardan bir monolit və güclü bir hədəfə doğru çalışan komanda edə bilən insandır. Və üçüncü xüsusiyyətimiz peşəkar idarəçimiz üçün bugünkü Azərbaycanda, bugünkü iqtisadi reallıqlarımızda davamlı inkişafdır. Biznes, bunu hər zaman deyirəm, ancaq və ancaq rəqəmlərdir. Amma digər tərəfdən həm də biznes, beynəlxalq əlaqələr, əmək bazarı, texnika və texnologiya, müştəri davranış və psixologiyası kimi məyyarlara bağlı və davamlı qeyri-müəyyənliklərlə dolu bir fəaliyyət növüdür. Və bugün biz idarəçilərin aldığımız qərarların bir il sonra dəqiq hansı nəticələrə gətirəcəyini biz bilməməklə bərabər, həm də biz yoldaykən dəyişikliklər baş verir. Bilik heç bir sahədə statik deyil, dinamikdir, davamlı hərəkətdə, aktiv və inkişafdadır və buna görə də bizim peşəkar idarəçimiz özünü peşəkar adlandıran idarəçi həm özü, həm onunla bərabər komandada çalışan əməkdar və idarəçilər davamlı əllərini, müştəriləri, müştərilərin davranış psixologiyaları, texnika, texnologiya və fərqli yeni idarəçilik alət və texnikaların nəbzində tuta bilməlidirlər. Və iş həyatı idman zallarında olan bir qaçış zolağı kimidir. Biz yerimizdə qalmaq üçün iti addımlarla getməliyik, amma önə çıxıb fərqlənmək üçün biz böyük sürətlə öz biliklərimizlə qaçmalıyıq. Bugün şirkətlərimizin və Azərbaycan biznesinin bugünə qədər istifadə etdiyi alət və texnikalar artıq təsirli deyil. Bizim şirkətlərimiz strategiyalarında köklü dəyişikliklər etməlidirlər. Bunu biz qəbul etsək də etməsək də artıq ölkədə iqtisadi siyasət dəyişib və buna görə də mənim şirkətlərimizə, sahibkarlarımıza, rəhbərlərimizə əsas tövsiyəm, bir tövsiyəm budur ki, işə peşəkarları cəlb etmək lazımdır və onları dinləmək
məsuliyyətlə bərabər səlahiyyət və sərbəstlik vermək lazımdır. Təşəkkür edirəm. Çox sağ olun.